Salam, xoş gördük sizə, əziz və hörmətli izləyicilər. Açıq söz proqramının növbəti buraxılışını sizə təqdim edirik. Son günlər, özəlliklə ölkə mediasında biz əlillər və şəhid ailələri ilə bağlı, ümumiyyətlə Qarabağ müharibəsi veteranları ilə bağlı ardıcıl həm statuslara, həm yazılara rast gəlirik. Və təbii ki, bu yazıların ortaya gəlməsində əsas mühüm faktlardan biri Milli Məclisin Sosial Siyasət Komissiyasının sədri Hadir Əcəbinin belə deyək, həm şəhid ailələrinə, həm müharibə əlillərimizə qarşı olan, bir mənalı qarşılanmayan sözləri idi, əslində bir növ hörmətsizlik idi. Və bütün bu məsələlər haqlı olaraq da cəmiyyətdəki bu kəsimin, yəni Qarabağ müharibəsi veteranlarını, əlillərini, şəhid ailələrini haqlı olaraq da qəzəbləndirdi və təbii ki, bugün artıq həmin şəxslə, yəni deputatla, Sosial Siyasət Komissiyasının sədri ilə və əlaqədar şəxslərlə bəzi qurumların, özəlliklə Qarabağ əlilləri ilə bağlı olan, vətən müharibəsi əlilləri ilə bağlı olan və şəhid ailələri ilə bağlı olan bəzi təşkilat təmsilçilərinin görüşü olub və görüşdən dərhal sonra biz studiyamıza Qarabağ Qaziləri İctimai Birliyinin sədri Etimad Əsədovu dəvət etdik və həm görüşün gedişi haqqında, həm də təbii ki, son günlər baş verən prosesin mahiyyəti haqqında onun fikirləri öyrənmək istədik. Etimad bəy, xoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Yəni, təbii ki, bugün sizi biraz gərgin gördük. Yəni, neçə günlərdir bu proses davam edir. Ümumiyyətlə, mən istəyərdim verilişimizə bu sualla başlayaq ki, cəmiyyətimizdə, toplumumuzda artıq 25 ildir müstəqillik elan olunmuş və 25 ildir də və 24 ildir torpaqlarının 20% işğal olunmuş. Lakin, bunun üçün kifayət qədər şəhid vermiş, əlil vermiş və bundan ötürü o, necə deyərlər, kifayət qədər canından, qanından keçmiş insanlarımızla bir cəmiyyətdə yaşayırıq və sizlər təbii ki, bu prosesin önündəsiniz, bu mübarizənin önündəsiniz. Ümumiyyətlə, cəmiyyətdə şəhid ailəsinə, Qarabağ müharibəsi veteranlarına, vətən müharibəsi üçün canından, qanından keçmiş şəxslərə münasibət necədir? Bu sualla başlamaq istəyirəm. Çox maraqlı sualdır. Bizi də bir təşkilat rəhbəri olaraq məni, eləcə də mən dostlarımı, qeyri-hökumət təşkilatlarına rəhbəri edən insanlar ki var, biz bir araya gələndə bu barədə söhbət edirik. Bir mənalı deyil münasibət, yəni yaxşı münasibət bəsləyənlər də var, ölkə münasibət bəsləyənlər də var. Bu həmişə bizi düşündürür. Bu da bir sıra qurumların, qurum rəhbərlərinin, məmurların bu qəbədən olan insanlara soyuq münasibətinin nəticəsidir ki, cəmiyyətə də bu siyanət edir. Açıq deyə bilərəm ki, cəmiyyətdə Qarabağ müharibəsi əlillərinə, şəhid ailələrinə münasibət Azərbaycanın məmurlarının göstərdiyi münasibətlə adekvatdır. Yəni, hər halda bir məşhur fransız filosof var, Michel Foucault. Mən daim ondan misal gətirərəm. Dövlət və millət arasındakı münasibətləri araşdırmaqla məşğul olur Michel Foucault. Deyir ki, hər cəmiyyətdə dəliliyi təyin edən hakimiyyətlərdir. Yəni, bu hakimiyyət insanlara şəhid ailəsi, qazini, yəni müharibə veteranını nə cür təqdim eləsə cəmiyyətdə də o cür təbii ki, qarşılanacaq. Nəinki Sosial Siyasət Komissiyasının sədri deputat Hadır Əcəbli kimi və haqlı olaraq da cəmiyyət tərəfindən bir mənalı qarşılanmadı. Mən istəyirdim, bugünkü görüşə gələk, o təpkilərdən, o reaksiyalardan sonra deputat bütün bu qurumlarla, yəni sizlərlə görüşməyə, belə deyək, can atdı, sizlərlə görüşmək istədi və görüş nədən ibarət oldu bu vaxtda istəyərdim danışaq. Bilirsiniz, bir uzun müddətdir ki, bu Qarabağ müharibəsi əlillərinin, eləcə də şəhid ailələrinin ciddi problemləri mövcuddur. Ən vacib bu problemlərdən biri Qarabağ müharibəsi əlillərinə və şəhid ailələrinə icbari şəxs sığortanın verilməsi məsələsidir. Bu, bizim arab dildə insanlarımız arasında qan pulu kimi dəyərləndirilir. 28 yanvar 2014-cü il tarixdə Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin bu barədə hətta qətnaması mövcud olmasına baxmayaraq və həmin qətnamədə qısa zaman kəsində parlamentdə bu məsələni müzakirə edib vermə qaydasını müəyyənləşdirilməsi tövsiyə edilsə də bu vəsait verilməyərək qalır. Bu da haqlı olaraq şəhid ailələri və Qarabağ müharibəsi əlilləri arasında narazılığa səbəb olur.
Bundan başka problemler de mövcuddur. Ümumiyyətlə pensiyaların azlığı, dərman preparatla təminatda olan çətinliklər, müalicə ilə bağlı problemlər mövcudluğu. Bütün bunlar hamısı təbii ki, bu qəbirdən olan insanların arasında narazılıq yaradır. Hamının tanıdığı, uzun müddət dövlət vəzifəsində işləmiş bir şəxsin, uzun müddət parlamentdə təmsil olunan bir deputatı, Sosial Siyasət Komissiyasına rəhbərliyən bir şəxsin arabel çıxışlarında bu qəbirdən olan insanların qəlbinə, qürbünə toxunacaq çıxışları, bu da vəziyyətə daha da gəlir. Eləcə, onun üçün də kütləvi informasiya vasitələrində bu şəxslə bağlı, bu deputatla bağlı müəyyən mənfi fikirlər söylənilir, iradlar tutulur, hətta aşağılayıcı fikirlər də öz əksini tapır. Biz qeyri-hükumət təşkilatları olaraq, yəni müharibə ilə bağlı qeyri-hükumət təşkilatları mən nəzərdə tuturam. Rəhbərlər də buna bir yana qalır və öz münasibətimizi bildirir və narazılığımızı bildirir. Bütün bu narazılıqların səbəbi, nəticəsi ona gətirdi, çıxartdı ki, axırda biz son günlər adı Rəcəblinin də bir neçə çıxışları oldu. Bu dərman preparatlarının pozu verilməsi ilə bağlı, insanların marşrutlarda pozu gediş-gəlişi ilə bağlı o bildirdi ki, apteklər özəldir, ne üçün pulsuz dərman verməlidir və yaxud da marşrutlar özəldir, ne üçün o pulsuz gedib gəlməlidir. Burada haqlı tərəf də, haqlılıq da var, haqsızlıq da var. Yəni, o zaman haqlı olardı ki, Azərbaycanımızda, Azərbaycan hökuməti bu qəbirdən olan insanlar var, pensiyalar təqərdə vermiş olardı və bu insanlar öz tələbatlarını, dərman olan tələbatlarını, marşrutlarla şəhər arası... Yəqin Hazır Əzərbi müqayisə edir Türkiyə ilə öbür ölkələrdə ki, orada belə şey yoxdur, niyə burada olmalıdır? Ümumiyyətlə, bu yaxşı fikirdir. Bu, ələ baxımlıq tısaqiyasının baxımından yanaşır ki, bu yaxşı düşüncə deyil, bu insanlar ələ baxımlığa öyrənilər, bu yaxşı hal deyil, amma bunun üçün gərək bu insanlar normal dolanışın təqərdlər pensiyalar verilsin. Ümumiyyətlə, qardaş Türkiyə ilə qoruşuqlarına biz müqayisə olunmaz dərəcədə geri qalmışıq. Amma bütün bunlar olmasın deyə bu insanların normal pensiyalar verilməlidir. Nəzərə alsaq ki, Azərbaycan hökuməti Azərbaycanda hər bir vətəndaşın minimum yaşayış həddini 125 manat civarında nəzərdə tutub açıqlama veribdir. Bu baxımdan da nəzərə alsaq ki, Azərbaycan ailəsi minimum 4-5 nəfərdən ibarətdir. Onda ikinci qrup və üçüncü qrup Qarabağ müharibəsi əhalilərinə verilən 250-300 manat civarında vəsaitlə bu insanların yaşaması qeyri-mümkündür. Gəlin bir konkretləşdirək. Qarabağ müharibəsi əhalilərinə konkret olaraq nə qədər əmək haqqı verdi? Daha doğrusu, məsələn, pensiyada onlar da təqaüddür təbii ki. Və işləyənə nə qədər olur, işləməyənə nə qədər olur və birinci qrup nə qədər alır və eyni zamanda şəhid ailələrinə nə qədər. Bunu biraz bizim izləyicilərimiz üçün dəqiqləşdirək etməliyik. Bilirsiniz, şəhid ailələri 3 kateqoriya bölünür. Bunlardan birinci kateqoriya milli qəhrəmanlar, şəhid milli qəhrəmanlarımız da onların ailələridir. Onlara normal yüksək pensiyalar verilir. Bu yaxınlarda onların pensiyaları artırıldı. 1000 manatda 1300 manat civarına çatırıldı. Ondan sonra 20 yavar şəhidlərdir ki, onlara da 220 manat əlavə 200 manatla prezident təqaüdə verilir. Ancaq Qarabağda şəhid olanların ailələrinə isə 220 manat civarında təqaüdə verilir. Yəni, bunlar da fərqləndirilir. Düşünürəm ki, bu da düzgün deyil. Yəni, 20 yavar şəhidlər ilə Qarabağda şəhid olmuş insanlara fərq qoymamalıdır. Onlar da pensiyalar onlara çatdırmalıdır. Qaldı Qarabağ müharibəsi əhalilərinə. Elmad bəy, üzr istəyirəm. Fərq nədir məsələn? 20 yanvar şəhidləri də vətən üçün şəhid olub, Qarabağ müharibəsində olanlar da əlində silah şəhid olub. Hakimiyyətin sizin üçün ortaya qoyduğu o dəlil, sübut nədir ki, fərq ortaya qoyduğu? Bilirsən, ümumiyyətlə Azərbaycanda belə qəbul olunur da, məsələn, idmançılar da gedib hər hansı bir zəfər qazanıb Azərbaycan bayrağını qaldıranda ona 100 minlərlə, 200 minlərlə vəsaitlər verir. Eləcə də hər hansı bir müğənni gedib Qarabağ şikəstəsi oxursa və ya hər hansı bir müğənni müsabiqəsini qalib olursa ona da yaxşı hörmətlə göstərir, mənzillər verilir. Biz soruşanda ki, ne üçün belə fərqlər qoyulur? O bildirilir ki, cavab bir mənalıdır ki, yəni idmançıların sayı azdır, müğənnilərin sayı azdır. O cümlədən də 20 yavaş şəhərlərin sayı azdır. Ona görə də belə bir fərqləndirmə ortaya qoyulur. Bu da ki, doğru deyil. Mən buna heç cür razılaşmıram. Qaldı müharibə əhalilərinə, birinci, ikinci, üçüncü qrupa bölünmək şərtinə. Məsələn, birinci, ikinci qrup əhaliləri 250-300 manat civarında alırlar. Yəni, burada iki hissə təqaüd var. Biri əhalilinə görə pensiya alır, bir də var prezident təqaüdü verilir. Bu cəmisi birlikdə birinci qrup 52-350 manat, 400 manat civarındadır. İkinci qrup 310-320 manat civarındadır. Üçüncü qrup isə 250 manat civarındadır. Yəni, indiki bahatçılıq bir zamanında bu təqaüdlə, bu insanların ailə tərkibinin sayını nəzərə alsaq, yaşamaları qeyri-mümkündür. Bu baxımdan da Hadi müəllimin demək ki, pulsuz dərmanların verilməsi, nəqliyyatda pulsuz gəlməyə doğru deyil.
Bu heç cür başa düşülən deyil. Əgər bu insanlar normal pensiyaya verilsəydi, bu insanın bunu hiç istemezdiler de. Yani, ne marşrutta pusu gidip gelirdiler, ne gliyatta, ne de ki dermanların pusarılmasını isteyerdi. Ama Azərbaycan Respublikasının kanunlarına göre Səhiyyə Nazirliyi tarafından pusuz dermanlar sikayası açıklanıbdı. 160 neçə adda derman pusu bu insanlara verilir. Ancak yanını yaratmaz vəziyyətdə bilir. Xəstəxanalara gedirsən bu dermanların biri varsa 5-i yoxdur. Bahalı dermanlar tapılmır. En ucuz dermanları deyim onlar ki, elde etmek mümkündür, ama bahalı dermanları elde etmek mümkün değildir. Ona göre de bu insanlar derman preparatlarının təminatında da çətinlik çəkirlər və pensiyanın azlığından öz yaşayış tərzlərində həqiqətən də çətinlik çəkirlər. Aydın. Etimad Bey, bu yaxınlarda da belə bir fikir ayrı seçkiliyi olmuş, daha doğrusu etirazlar olmuşdu qazilər tərəfindən və müharibəlilər tərəfindən. Konkret olaraq, əhalinin Sosial Müdafiəsi Nazirindən Səlim Müslümova ki, orada bir ifadə olmuşdu, yəni birinci qrup əlilləri saxlamaq üçün evdə, xüsusi onları ya ailə üzvləri ya kimsə, onlar üçün dövlət tərəfindən səhv etmirəmsə 11 manat nəzərdə tutulub, amma ona etiraz olaraq 9 manat deyəndə o səhv yanaşırsız, bu 11 manatdır deyə bu cəmiyyətdə bir mənalı qarşılanmadı. Amma gerçəkdən gülüş doğuran, gerçəkdən bizi üzən bir haldır ki, yəni bir nəfər bir ay boyunca bir Qarabağ əlilinə həyatını, varlığını, sağlamlığını vətən uğrunda qoymuş bir adama səhərdən axşama qədər qulluq edir. Onun üçün ayrılan dövlət müavinəti 11 manatdır. Yəni bu nə qədər realdır? Bax, bu məsələlər haqlı olaraq da sizlərin etirazına səbəb olur. Bilirsiniz, bu bizim yenən ağlı yerimizdir. Ümumiyyətlə, Azərbaycanımızda qeyd etdiyim kimi, yaşayış minimumu nəzərə alınsa, alınmaqla bu insanlara verilən pensiya və təqaüdlər çox azlıq təşkil edir. Bu insanların normal yaşamasına çatmır. İkincisi, həmin dediyiniz xidmətə görə verilən 11 manat həqiqətən də gülünç bir rəqəmdir. Və bu şəxslərə verilən 11 manat həftədə bir dəfə gedib o pastel xəstəsi, kaleskada oturan əlillərə baxan insanları verilməsi nəzərə tutulur. Amma əslən qalanda bu belə olmamalıdır. Bizim təcrübədə belədir ki, Qarabağ müharibəsində gedib yaralanmış, əl olmuş ağır dərəcəli birinci qrup əlilərimiz ki var, onlar pasiv xəstələrdirlər, kareska xəstələrdirlər, onlara birbaşa öz doğmaları xidmət göstərirlər. Onların anaları və yaxud da həyat yoldaşları və yaxud da qardaşları, bəzi sinandır belə ailələr var ki, onların qardaşları ona xidmət etmək üçün öz ailəsi belə dağılıb gedibdir. Mən insanlar tanıyıram ki, 23 il, 22 pastirdə qaldılar, analar onlara xidmət edibdir və o insanlar 22-23 ildən sonra ölüb gediblər. 50-55 yaşlarında qadınlar, analar onlara xidmət göstərir, hansı ki 80 yaşında insanlara oxşuyurlar. Bilirsiniz, çox çətindir. Bir ana, bir valideyn, bir ata çox çətinliklə evladını böyüdür, boya başa çatdırır, vətən üçün xidmətə göstərir, göndərir və vətən üçün qurban verir, şəhid olur və yaxud da əlli olur. Ona göstərilən münasibətin belə aşağı səviyyədə olması həqiqətən də bunlar üçün böyük dərddir, böyük çatışmamazlıqdır. Və biz bu günləri bizim görüşümüz olmuşdu Abdurrəcəb ilə. Biz orada daha doğrusu xeyli sayda təkliflər səslənmişdi. Orada Qarabağ əlləri, şəhidlər və müharibə veteranları birliyi sədri Mehdi Mehdiyev, Vətən Müharibəsi Veteranlar İctimai Birliyinin sədri Füzuli Zaquliyev, Azərbaycan Vətən Müharibəsi Əlilər İctimai Birliyinin sədri Fürdün Məmmədov və mən qazilərin sədri olaraq iştirak etmişdik. 4 təşkilat. 4 təşkilat və ya bir neçə əlilər orada iştirak edirdilər və orada Mehdi Mehdiyev tərəfindən, Füzuli Rızaquliyev tərəfindən, necə də Fürdün müəllim tərəfindən yaxşı təkliflər səsləndirildi və mənə çox razı salan qaynular təklifləri idi. Məsələn, Qarabağ müharibəsi əlinin dünyasını dəyişir, onun dul qalmış yoldaşı heç bir məvacib almır. Biz istəyirdik ki, o rəhmətə gedən Qarabağ müharibəsinin əlinin məvacibi təqaüdə onun ailəsində. Nəzərə alsaq ki, bizdə də belə şeylərə ənənəvi yanaşmadır. Yenidən ailə qurmaq istəmir. Bəli, bəli. Bu təklif Füzuli Mehdi Mehdiyev tərəfindən səsləndirildi. Son zamanlar 50 dərəcəsi alan şəxslər ki var, atəşkəs devrində onlara çox aşağı 60-70 manat civarında pensiyalar verir. Bu da çox aşağılayıcı bir dəyərdir. Buna qarşı onlar öz təkliflərini verdilər. Fürdün müəllim və mən də bir sıra təkliflərlə çıxış etdik. Bizim əsas təkliflərimizdən biri o idi ki, məsələn, qardaş Türkiyə Cümhuriyyətində mövcud olan imtiyazlar və güzəştlər ki var, bu qəbirdə olan insanlar üçün nəzərdə tutulur. Bax, o təkliflərdən biz çıxış etdik. Həmin təkliflərdə mən sadalaya da bilərəm. O təkliflərdən də biri, deməli, şəhid və müharibə əlillərinin evladlarının hər ailədən bir nəfər müsabiqədən kənar
dövlət büdcəsindən maliyyələşən qurumlarda işlə təmin edilməsi məsələsidir. Bu Türkiyədə mövcuddur. Qabaqlar Türkiyədə bir nəfər hər bir şəhid ailəsi və qazi ailəsindən dövlət qurumuna götürüldü. İndi o iki nəfərə çatdırıldı. Biz istəyirik ki, bu da Azərbaycanda mövcud olsun. Yəni bu Qarabağ əhalisinə və şəhid ailəsinə verilən dəyərdir. Onların evladları ali təhsil alıblar, amma işsiz qalıblar. Yəni müsabiqədən kənar olan işə götürülməsi mələkiyyəti yaxşı hal olardı və bu həm cəmiyyətdə yaxşı qarşılanardı, həm də bu insanlara verilən bir dəyər olardı, qiymət olardı. İkinci məsələ, məsələn, Qarabağ müharibəsində döyüşə bilən insanlar ki var, hərbiçi olaraq biz gedib döyüşmüşük, əlin olduqdan sonra biz mülki şəxslərə çevrilmişik əmək və sosial müdafiə tərəfindən və əmək pensiyalarına bərabər tutuluruq və mülki xəstəxanalarda müalicə olunur. Nədən biz hərbiçilər olduğumuz halda güc strukturlarının hospitallarında müalicə olunmaya? Ona görə biz bu təkliflərə sürürük ki, Qarabağ müharibəsində döyüşmüş hərbiçilər hərbi hospitallarda müalicə olsunlar, əməliyyat olsunlar, müayinə olsunlar və bu dövlət hesabiyyatı keçilsin. Zaten Azərbaycanın mülki xəstəxanalarda da biz pulsuz müalicə olunuruq. Onsuz da pulsuz bir səhiyyətə keçilir bu müalicə. O da şey, belə hərbi hospitallarda deməli imkanlar daha genişdir. Daha da genişdir, avadanlar daha da gözəldir. Həm də bizim üçün bir qurur hissidir ki, biz döyüşçü olduğumuz, hərbiçi olduğumuz üçün... Onun mənəvi tərəfi sizin bəli, təklifimizin biri bu idi. Bir də ki, bizim üçün bir vacib problem var ki, bunu biz həllinə çalışırıq uzun müddətdir. Hətta biz buna bağlı layihə keçirmişik. Azərbaycan Respublikasının prezident yanında, qeyri hökumət təşkilatlarına, dövlət dəstəyi şurasının maliyyə dəstəyi ilə biz müharibə insanlarının, ümumiyyətlə əlillərin növbədə kənar xidmət göstərilməsi məsələsi var qanunda. Biz bütün qurumlarda, təşkilatlarda lövhələr yapışdırırdıq ki, müharibə əllərinə, ümumiyyətlə əllərin növbədə kənar xidmət göstərilir. Amma təhsil olsun ki, həmən qurumunu qopardıb atırdılar. Biz indi belə bir təklifə çıxış etdik ki, qanunda bu özü əksini ilə tapsın ki, bu qəbuldan olan insanlar növbədə kənar xidmət göstərilməsi məsələsi qurumlarda həyata keçirilsin. Dördüncü təklif bizim tərəfimizdən o idi ki, həqiqətən də ən Qarabağda yaranan ən ağır dərəcəli birinci qrup əlillər ki var, onlara ailələri, xidmət göstərilən anaları və yaxud da həyat yoldaşları və yaxud da qardaşları, onların təqaüdlərinə əlavə yardım olaraq məvacib hesablansın. Yəni bu təkliflər cənab deputat tərəfindən normal təkliflər kimi qəbul olundu ki, normal təkliflərdir, biz bunu qəbul edirik və biz yaxın 10 gün müddətində həmin bu qeyri hökumət təşkilatları, əlavə təşkilatlar da buna qoşulmaq şərti, bizləri qoşulmaq şərti ilə onları və bizlərin hamımızı birlikdə qaldırdığımız bu təkliflər ki var, problemləri, vacib problemləri özündə əks etdirən, biz bunları ümumiləşdirəcəyik, yığcam bir formaya salacağıq və bunun 10 gün müddətində yenidən cənab rəcəbliyi ilə görüşəcəyik və bu təkliflər onu nəzərə çatdıracaq. Bu təkliflərdən əlavə biz yenə də deyirəm, ən vacib məsələ olan Qarabağ savaşlarında şəhid olmuş insanlarımızın qanforunun, icbari şəhid sığortasının verilməsinin məsələsini gündəmə qaldırdı. 11.000 məsələsi. 11.000 manat onlardır. 8801-ci qrup, 6602-ci qrup, 4403-cü qruplu. Mən şəxsən hətta belə təklif etdim ki, Qarabağ müharibəsi əlləri gözləyə edə bilər mərhələli şəkildə şəhid ailələrimizə onu hər ay onların pensiya kartına köçürmək şərti ilə 3 il müddətinə, 2 il müddətinə, lap 5 il müddətinə onlar çətinlik çəkməsin, vəsaitin ödənilməsinə başlamaq lazımdır. Çünki bu elə bir həssas təbəqədir ki, yəni şəhidlikdən də yüksək bir zirvə yoxdur. Ona amma yoxdur... əslində, İtimad bəy, sizlərin dediyinizə ki, qarşı argument qoyurlar ki, onların sayı azdır, bunların sayı çoxdur, bu olduqca məntiqsiz yanaşmadır. Bayaq siz bir idmançını qeyd elədiniz, sağlam ölkə qürur gətirir, şərəf gətirir, amma ona sən 400.000 verirsən, amma hər şəhid ailəsinə sən 4.000 ya 6.000 pul verirsən, bunun məbləğə vuranda deməli, bir idmançıya sən 100 şəhid ailəsinin pulunu verirsən, elə deyilmi? Deməli, burada o say fərqi aradan gedir. Çox iki vurmaq iki qədər sadə bir formuldur. Yəni, mən elə gəlir ki, əslində bundan ötürü, belə deyərək, bu insanı, şəhidini, torpağını, vətənini sevmək kifayətdir. Və Adı bəy sizə demədim ki, nəyə görə mənim o məntiqim nəyə əsaslanır, nəyə görə pulsuz olmaması ilə bağlı fikirləri sürdüm. Bunu açıqlıq gətirmədim. Mən başa düşdüm, mən özlə istəyirəm, bilirsiniz, Azərbaycanımızda, Azərbaycanımızın müğənnilərinə də qiymət vermək lazımdır. Mən əsl Azərbaycan müğamını, müğam sənətini yaşadan insanlara... Onu mən məsəl üçün deyirəm. Başa düşdüm, idmançılarımıza da dəyər vermək lazımdır, qiymətləndirmək lazımdır. Azərbaycanımızı təmsil edib, onun himnini çaldırıb, bayrağını qaldırdılar. Amma bununla yanaşı, bunlardan da qat-qat üstün olan gedib vətən üçün canını qurban verib, şəhidlik zirvəsindən ucalmış insanların qiyməti hamısına yüksək. Onlar şəhiddən o tərəfə yox. Qaldıhadı müəllimlə görüşümüzdə o bu açıqlamalarına belə açıqlama gətirdi ki,
Onun fikirleri, informasiya vasitələrini doğru, düzgün işıqlandırılmayıbdır, müəyyən məsələlər təhrif olunubdur. Yəni, kontekstdən çıxarılır. Bəli, bəli, kontekstdən çıxarılır. Hətta o parlamentdə çıxışlarının bir neçə kadrını bizə öz mobil telefonunda dinlətdi, biz ona qulaq asdıq, onun fikirləri tamam başqa cür olubdur və kütlə informasiya vasitələrində tamam başqa cür səsləndirilibdir və biz ona şahid olduq. Amma bütün bunlara baxmayaraq, onun ifadələrində müəyyən bu təbəqəni qıcıqlandıracaq məsələlər var. Mən şəxsən özüm bir adı müəllimə bildirdim ki, mən sizi bir uzun müddətdə dövlət vəzifəsində çalışan bir şəxs kimi, uzun müddət parlamentdə təmsil olan bir deputat kimi və çox həssas bir komissiya rəhbərliyi edən bir şəxs kimi çox istəyərdim ki, siz kütləvi informasiya vasitələrində çıxışlarınıza bu təbəqə ilə bağlı diqqətlə yanaşasınız. Çünki bu təbəqə həssas təbəqədir, bu təbəqə incik təbəqədir. Bunların sosial problemlər içərisindədir. Bunların sosial siyasət komissiyasının köməyinin ehtiyacları olduğu halda belə aydınlaşmayan iki başlı cümlələr işlətəcək, bunlar narazı qalırlar, qıcıqlanırlar və cəmiyyətdə də buna qarşı insanlar sizə qarşı mənfi fikirlərini, mənfi rəy formalaşdırır. Təbii ki, yəni əgər problem həll eləyə bilmirsə, yəni heç olmasa insanların mənəviyyətini oynama, insanların əsərləri, nəsirləri oynama. Tamamilə doğrudur. Yəni, bilirsiniz, o güzəl işlər, imtiyazlar bu tamam başqa bir şeydir. Yəni, o qayğıları göstərməz tamam başqa bir şeydir. Amma heç olmasa bu insanlara mənəm bir dayaq olmaq, mənəm bunları yüksəkdə saxlamaq, bunlara dəyər vermək, bunları qiymətləndirmək çox yaxşı olardı. Mənə gəlir ki, tək millət vəkili Adı Rəcəbli yox, eləcə də bütün dövlət məmurları bu formada yanaşmalıdır. Ümumiyyətlə, Azərbaycan Respublikasının Müdafiə Naziri özünün döyükçüləri ilə həmin döyüşlərdə şəhid olmuş insanlarla evdə bir dəfə və iki dəfə bir görüş keçirməlidir və bu cəmiyyətə mesaj olmalıdır ki, vətən uğrunda döyüşmüş, şəhid olmuş insanlar, 50 olmuş insanlar sahibsiz deyirlər, onların Müdafiə Naziri kimi himayəsi var, hamisi var. Arxasında duran bir qurum var və bu da cəmiyyətdə öz müsbət təsir göstərir ki, həqiqətən də bu qəbirdə olan insanlar hörmətə layiqdir. Çünki bunu dövlətimiz dəyərləndirir, qiymətləndirir. Biz dövlət üçün yaranmış, doğulmuş insanlar dövlət üçün çalışırıq. Bizim üçün ən yüksəkdə olan dövlətdir, dövlətin atributlarıdır. Biz də onun üçün hər şeyə hazırıq, amma dövlət də... Və sübut eləmişsiniz təbii ki. Və sübut eləmişik, deyərlər, borcumuzu yerinə yetirmişik, əslində qalsa. Çox istəyərdik, umuruq ki, dövlətimiz də bizim qədrimizi bilsin, bizə dəyər versin, bizə qiymətlənsin və bizi incidən məmurlara qarşı qəti tədbirlər görürsün. Və ümumiyyətlə, şəhidlərimizlə bağlı olan qanunlar, qərarlar ciddi yanaşılsın və icra olsun, onların qan pulu verilsin. Çox sağ olun, Etimad bəy. Mənə elə gəlir ki, bugünkü görüşdə səsləndirdiyiniz təkliflər olduqca, yəni bugünkü duruma adekvat təkliflər idi və məntiqi təkliflərdir və mənə elə gəlir ki, Hadı Rəcəbli bu 10 gün ərzində sizə cavab verəcək və bu neçə gündə onun üstünə gələn reaksiyalara o verdiyi cavabdan məncə cavab vermiş olacaq. Bizə önəmli oldu ki, bizim şəhidimiz, bizim şəhidimizin ailəsi, şəhidimizin adı, bizim Qarabağ qazimiz, əlilimiz və bu savaşda canını, qanını qoymuş, varlığını, sağlamlığından keçmiş insanlar dövlət tərəfindən dəyərləndirsin və biz də media olaraq onların səsini hər zaman əks etdirməyə hazırıq. Biz də təşəkkür edirik Etimad bəy sizə. Sağ olun ki, gəldiniz. Allah razı olsun bizim problemlərimizi işləndirdiyinizə görə. Azərbaycanımızda bizə hansı dəyər verilirsə, qiymət verilirsə, hansı adlar verilirsə verilsin, bütün bunlar bu dünya üçündür. Ancaq bizlər, şəhidlərimiz və bizlər o dünyamızı qazanmış insanları ona görə də müvəqqəti çətinlikdir, qısa bir zaman kəsidir, hər şey yaxşı olacaq inşallah. Çox sağ olun Etimad bəy. Əziz izləyicilər, Açıq Söz proqramının bugünkü buraxılışında qonağımız Qarabağ Qazilər İctimai Birliyinin sədri Etimad Əsədov idi. Sağ olun, sağ ola qalın.